Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq Xəbər Az portalının baş redaktoru jurnalist Peyman Sadıqova ağır itki üz verib. Bir az xəbər verir ki, jurnalistin həyat yoldaşı 33 yaşında dünyasını dəyişib. Peyman Sadıqov reporta deyib ki, həyat yoldaşı yatan zaman infarkt keçirib və yuxudan ayılmayıb. Allah rəhmət eləsin. Qeyd edək ki, jurnalistin övladı Nuray Sadıqzadə uzun müddətli xərçəng xəstəliyindən əziyyət çəkir. Aparıcı İlgiz Əkbər yeni açıqlaması ilə gündəmə gəlib. Biri Az Baku VS istinadən xəbər verir ki, o İlgizlə İzlə proqramında son zamanlar estetik gözəlliyə görə dodaq dolusu etdirən xanımlardan danışıb. Aparıcı süni gelə dodağının şişirdənləri tənqid edib, o gün təsadüfən gördüm bir xanım çay içirdi. Dodaqlarını o qədər dolu etdirib ki, qadının ağzı əyilib. İçdiyi çay süzülüb, tökülüb.